Bugün səhər səhər Həyətyanı sahəmdə ot bağlayarkən pres otu bağlaya bağlaya gedirdi. Mən də arxasıyla gəlirdim. Balaca topa ot qalmışdı. Otu qaldırdığım halda bu onun altından çıxıb ayağıma sarı cumdu. Canlını tutan kənd sakini Seymur Hüseynov deyir ki, birinci dəfədir belə bir heyvanla qarşılaşır. Təsadüf eləməmişəm. Yaşlı olan insanlardan da yol boyu gördüklərimdən soruşmuşam, göstərmişəm. Elə belə bir heyvana təsadüf olunduğunu görməyiblər. Kürdəmir rayon sakini Surxay Əsədov kərtənkəriyə bənzəyən bu canlının daha təhlükəli olması ehtimalındadır. Bu baladır, bunun anası var. Bunu yoxlamaq lazımdır ki, bu nə təhərli. Balaca heyvan ağır zəhərli. İlandan bu pisdir. Bunun zəhəri ilandan pisdir. Tapılan heyvanın hansı növə aid olması barədə ən dəqiq fikri isə mütəxəssislər söyləyəcək. Elmir Həsənov, Aqil Əsədov, Kürdəmir.